Gələn ildən etibarən ehtiyac meyarı 270 manatdan 285 manata çatdırılacaq. Yeni ehtiyac meyarının müəyyənləşdirilməsi, ünvanlı sosial yardımın aylıq məbləğinin artırılması və müraciətin genişləndirilməsi baxımından vacibdir. Millət vəkili Vüqar Bayramov bildirib ki, bu kontekstdən ehtiyac meyarının artırılması ünvanlı sosial yardım proqramı çərçivəsində vətəndaşlarımızın aldığı yardım məbləğinin gələn ildən artmasına səbəb olacaq. Millət vəkili Vüqar Bayramov deyir ki, ehtiyac meyarı artırıldığı üçün daha çox ailə ünvanlı sosial yardıma müraciət edə biləcək. Məsələn, əgər ailənin 5 üzvü varsa və aylıq gəlir 900 manatdırsa, mövcud ehtiyac meyarı ilə həmin ailənin bütövlükdə ehtiyac meyarı xərci 1250 manatdır. Bu halda ailənin ehtiyac meyarı nəzərə almaqla 2024-cü ildə dövlət büdcəsindən həmin ailəyə 450 manat vəsait ödənilir. Amma ehtiyac meyarının artırılması praktik olaraq 2025-ci ildə həmin ailədə ehtiyac meyarı üzrə xərcin 1425 manat qədər yüksəlməsinə və həmin ailənin dövlət büdcəsindən 450 manat deyil, 525 manat almasına gətirib çıxaracaq. Ehtiyac meyarının artması xüsusən də az təminatlı vətəndaşlarımıza dövlət büdcəsindən ödənilən vəsaitin həcminin artmasına, onların dövlət büdcəsindən daha çox vəsait almasına imkan verəcək. Bu xüsusən 2025-ci ildə sosial yardım proqramı çərçivəsində dövlət büdcəsindən dəstək alan vətəndaşlarımızın sosial təminatının gücləndirilməsinə imkan verəcək. Təbii ki, ailə üzvlərinin sayından asılı olaraq, beləcə də ailənin gəlirindən asılı olaraq ailələrdə dövlət büdcəsindən ödənilən vəsaitin həcmində dəyişikliklər olacaq. Praktik olaraq ailə üzvlərinin sayından asılı olmayaraq, əgər ailənin 2025-ci ildə gəlirlərində dəyişiklik yoxsa, bu halda həmin ailənin dövlət büdcəsindən aldığı vəsaitin həcmində artımlar olacaq. 2025-ci ildən etibarən ehtiyac meyarının ləğv edilməsi və yalnız yaşayış minimumundan istifadə olunması məqsədə uyğun hesab edilən millət vəkili bildirdi ki, bu zaman ünvanlı sosial yardım proqramında da yaşayış minimumu meyarından istifadə etmək əlverişlidir. Şəfəq Abbas, Nurlan Şahbazov, Space Xəbər.